Salam, dəyərli 7-ci sinif şagirdləri. Bu dərsimizin mövzusu çoxluqlar haqqında olacaq. Çoxluqlar mövzusu ilə təbii ki, aşağı siniflərdən tanışsınız. Çoxluqlar onları təşkil edən elementlərinə görə adlandırılır. Məsələn, tək ədədlər çoxluğu, cüt ədədlər çoxluğu vəs-əyr. Çoxluqlar latın əlifbasının böyük hərfləri ilə işarə edilir və çoxluğun elementləri gördüyünüz simvol, yəni böyük mötərizə daxilində yazılır. Məsələn, Rəqəmlər çoxluğu A A hərfi ilə işarə olunduğundan 0 1 2 3 4 5 6 7 8 9 təbii ki A çoxluğu rəqəmlər çoxluğunu ifadə edir. 5 ədədinin A çoxluğuna daxil olması gördüyünüz daxildir işarəsi ilə yazılır. Yəni 5 daxildir A. 5 ədədi A çoxluğuna daxildir kimi oxunur. 10 ədədi bu çoxluğa daxil deyil o fikri gördüyünüz simvol ilə, yəni daxil deyil işarəsinin köməyi ilə 10 daxil deyil a kimi yazmaq olar. Təbii ki, çoxluğun elementlərinin sayı sonlu və ya sonsuz ola bilər. Məsələn, iki rəqəmli natural ədədlər çoxluğu sonlu, 10 ilə başlayıb 99 ilə bitir. Natural ədədlər çoxluğu isə sonsuz çoxluqdur. İlk elementi 1, ən son elementi isə yoxdur. Heç bir elementi olmayan çoxluq boş çoxluq adlanır. Məsələn, 21-dən 29-a qədər olan ədədlər içərisində 10-a bölünən ədədlər çoxluğu bu çoxluq boş çoxluqdur və boş çoxluğu gördüyünüz simvol ilə boş çoxluq işarəsi ilə yazılır. Dəyərli şagirdlər, indi isə altı çoxluqlar və bərabər çoxluqlar anlayışına baxaq. Əgər B çoxluğunun hər bir elementi həm də A çoxluğuna daxildirsə, onda B çoxluğuna A çoxluğunun alt çoxluğu deyilir. Məsələn, B üç rəqəmli natural ədədlər çoxluğu, A natural ədədlər çoxluğunun alt çoxluğudur. Çünki bütün üç rəqəmli natural ədədlər natural ədədlər çoxluğuna daxildir və alt çoxluq işarəsi gördüyünüz simvolla işarə olunur. B A-nın alt çoxluğudur kimi yazılır. Hər bir çoxluq özü özünün alt çoxluğudur. Boş çoxluq isə istənilən çoxluğun alt çoxluğu sayılır. Əgər A çoxluğunun bütün elementləri B çoxluğuna daxildirsə və eyni zamanda B çoxluğunun bütün elementləri A çoxluğuna daxildirsə, belə çoxluqlar bərabər çoxluqlar adlanır və A = B şəklində yazılır. Qeyd edək ki, bərabər çoxluqlarda elementlərin sırası vacib deyil, sayı və özlərinin bərabər olması vacibdir. Çoxluqlar üzərində əməllər var. Çoxluqların birləşməsi və kəsişməsi əməllərinə baxaq. Gördüyünüz A çoxluğu 1-dən 20-yə qədər arasında olan 2-yə qalıqsız bölünən ədədlər çoxluğu, B isə 1-dən 20-yə qədər ədədlər arasında 3-ə qalıqsız bölünən ədədlər çoxluğudur. C çoxluğuna diqqət etsək, 2, 3, 4 və s. 20 1-dən 20-yə qədər ədədlər arasında 2-yə və 3-ə qalıqsız bölünən ədədlər çoxluğudur və bu o deməkdir ki, C çoxluğu A ilə B-nin birləşməsidir. Çoxluqların birləşməsi gördüyünüz simvol vasitəsilə yazılır və C çoxluğu A və B çoxluqlarının birləşməsi olduğundan C = A birləşmə B. Dəyərli şagirdlər qeyd edək ki, çoxluqların birləşməsini yazarkən hər iki çoxluğa daxil olan elementlər varsa bildləşmə zamanı onlar 1 dəfə yazılır. İndi isə çoxluqların kəsişməsinə baxaq. A çoxluğu 1-dən 20-yə qədər ədədlər arasında 2-yə bölünən ədədlər çoxluğu, B isə 3-ə bölünən ədədlər çoxluğudur. D çoxluğu isə 6, 12, 18 olmaqla 3 elementli çoxluqdur və bu 6, 12, 18 elementləri gördüyümüz kimi həm 2-yə, həm də 3-ə bölünən ədədlər çoxluğu olmaqla 6-ya bölünən ədədlər çoxluğunu göstərir. Yəni D çoxluğu A və B çoxluqlarının kəsişməsini göstərir. D çoxluğunun elementləri hər iki çoxluğa aiddir. Yəni iki çoxluğun ən az bir ortaq elementi varsa, bu çoxluqlar kəsişən çoxluqlardır və çoxluqların kəsişməsi gördüyünüz simvol vasitəsilə D bərabərdir A kəsişmə B bərabərdir 6, 12 və 18. İki çoxluğun bütün ortaq elementlərindən təşkil olunmuş çoxluq bu çoxluqların kəsişməsi adlanır və çoxluqların kəsişməsinin, birləşməsinin Venn diaqramı vasitəsilə daha əyani, aydın şəkildə təqdim etmək olar. Gördüyünüz şəkillərdə A və B çoxluqlarının birləşməsi eləcə də onların kəsişməsi təsvir olunub. Dəyərli şagirdlər, məsələlər həllində çoxluqların birləşməsini və kəsişməsini əyani şəkildə göstərmək üçün venn diaqramından istifadə etmək olur və sadə bir nümunəyə diqqət yetirək. 7-ci sinif şagirdlərindən 5 nəfər oğlan məktəbin voleybol, 7 nəfər oğlan isə futbol dərnəyinin üzvüdür. Onlardan 3 nəfər həm futbol, həm də voleybol dərnəyinə yazılıb. 7-ci sinifdə neçə nəfər idmanla məşğul olur? Təbii ki, bu məsələni həll etmək üçün venn diaqramında verilənləri təsvir etmək olar. Hər iki çoxluğa aid olan şagidlərin sayı diaqramda kəsişmə hissəsinə qeyd edək. Yalnız voleybol dərnəyinə yazılanlar 2 nəfər, çünki qalan 3 nəfər hər iki dərnəkdə iştirak edir. Analoji olaraq yalnız futbol dərnəyinə yazılanların sayı 4 nəfər olacaq. Deməli, iki dərnəyin şagidlərinin sayı toplama vasitəsilə 9 alırıq. Yəni bu sinifdə idmanla məşğul olan şagidlərin sayı 9 nəfərə bərabərdir. İndi isə iki sonlu çoxluğun fərqinə baxaq. A çoxluğu ilə B çoxluğunun fərqi A çoxluğunun B-yə daxil olmayan elementlərindən ibarət olan çoxluğuna deyilir. Yazılışı isə gördüyünüz kimi simvolla istifadə olur. Yəni A fərq B. Oxunuşu A çoxluğu ilə B-nin fərqidir. A ilə B-nin fərqini və ya hoxda B ilə A-nın fərqini göstərmək üçün əyani şəkildə nümunələrə diqqət yetirərək İki çoxluğun fərqi Euler Venn diaqramının köməyi ilə göstərilərsə, A variantındakı şəkildə A ilə B-nin fərqi xəttli hissədir, yəni yalnız A çoxluğuna daxil olan elementlərdir: 2, 8, 9, 12. B variantında olan şəkildə diqqət etsək, yenə də B hissədə olan xəttli hissə yalnız B çoxluğunun, yəni B ilə A-nın fərqini göstərən elementlərdir: 4, 5 və 7. Çoxluqların fərqinin tərifindən alınır ki, çoxluğun özü özü ilə fərqi boş çoxluqdur. Çoxluğun boş çoxluqla fərqi çoxluğun özünə bərabərdir. Əgər iki çoxluğun kəsişməsi boş çoxluğa bərabərdirsə, yəni onların ortaq elementləri yoxdursa, onda A ilə B-nin fərqi A-ya B ilə A-nın fərqi B-yə bərabər olur. Beləliklə, əgər B A-nın alt çoxluğudursa, A ilə B-nin fərqinə B çoxluğunun A çoxluğuna tamamlayıcısı deyilir və gördüyünüz kimi B-nin tamamlayıcısı B'iştirik A kimi işarə olunur. Dəyərlü şagirdlər, çoxluqlar üzərində əməllərin xassələri qeyd olunur. 1-ci xassə: A ilə B-nin birləşməsi B ilə A-nın birləşməsi, eləcə də A ilə B-nin kəsişməsi B ilə A-nın kəsişməsinə bərabərdir. Bu xassə yer dəyişmə xassəsi adlanır. 2-ci Gördüyümüz bu xassə bütün nümunələrdə doğrudur və bu qruplaşdırma xassəsidir. 3-cü. Əgər B A-nın alt çoxluğu dursa, onda A ilə B-nin birləşməsi A-ya, A ilə B-nin kəsişməsi isə B-yə bərabərdir. Əgər B A çoxluğunun alt çoxluğu dursa, onda A ilə B-nin fərqi yalnız A çoxluğuna, yəni B-ni A-ya tamamlayan çoxluğa bərabərdir. Dəyərli şagidlər, gördüyünüz digər xassələr də aydın ifadə olunub. Yəni çoxluqlar üzərində olan əməllər, məsələlər həllində istifadə olunur. Dəyərli şagidlər, beləliklə çoxluqlar üzərində əməllərin xassələrini öyrəndik. Sonda verilmiş nümunələrə diqqət yetirin. Hər bir nümunədə çoxluqlar üzərində olan əməllərin xassələri açıq-aydın ifadə olunub. Sağ olun, uğurlar.